Salyan rayonunda numizmatik Fəxrəddin Əliyevi tanımayan yoxdur. O, 30 ildən çoxdur ki, ən qədim və müasir pullar yığmaqla hamının diqqətini özünə cəlb edib. Fəxrəddin Əliyevin ilk pulu isə 2-ci Nikolayın dövründə buraxılan 100 rubulluq pul əskinası olub. Bu isə təsadüf nəticəsində əlinə keçib. Topladıqları əskinasların ən qədimi 1905-ci ildə çıxan 50 manatlıq rus rublüdür. 2 qəpikli rus sikkəsi isə 1842-ci ilə aiddir. Onun üçün daha maraqlısı Azərbaycan Cümhuriyyəti dövründə, yəni 1920-ci ildə çıxan 500 rubulluq əskinasdır. Fəxrəddin Əliyev deyir ki, numizmatika ilə məşğul olduğunu eşidib bilənlər bu işdə ona köməkliyə edir. Nəticədə ildən ilə pul əskinaslarından və sikkələrdən ibarət kolleksiyası daha da zənginləşir. İndi onun kolleksiyasında müxtəlif illərə, eləcə də müxtəlif ölkələrə aid pul əskinasları və sikkələri var. Hətta bu kolleksiyanı almaq üçün pul təklif edənlər olsa da, o buna heç vaxt razılıq verməyib. Eləsi 400 manat verir, eləsi 700 manat, eləsi 500 manat belə təklif ediblər. Mən yox, verməmişəm. Həvəssizdə neçə ildir yığıram, pul gəlib gedəcək, bunlar qalacaq yerindədir, yenə maraqdır. Fəxrəddin Əliyev deyir ki, artıq yaş öz işini görür. Bu pulları gələcək nəsillər ötürmək üçün kimsə qorumalıdır. Odur ki, Fəxrəddin Əliyev yığdığı pulları gələcəkdə muzeyə vermək niyyətindədir. Qeyd edək ki, numizmatik Fəxrəddin Əliyevin kolleksiyasında 250-dən çox qədim və müasir pul əskinası, 400-ə yaxın pul sikkəsi var. Xanım Nağıyev, İlkin Adıyev, Elmin Laçınov, Azərtac, Salyan.